Salam izlərim, hər vaxtınız xeyir. Bugünkü mövzumuz ümümləştirici təkrarlama bağlıdır. Cümlələrdə fərqləndirilmiş sözlərin qrammatik mənasını müəyyənləşdirin. Qrammatik məna nəyidir? Qrammatik məna sözün hansı nitq hissəsinə mənsub olması, hansı suala cavab verməsi bununla bağlıdır. Yəni burada köməkçi nitq hissələrinin adı verilib: ədəd, qoşma və bağlayıcı. Demək ki, cümlələri oxuyacağıq və ordakı işarələnmiş, yəni fərqləndirilmiş sözlərin onlardan hansı olduğunu qərar verəcəyik. Baxaq, başlayaq. O ki çoxdan gəlmişdi. Baxın, deyildi ki, ədatların belə bir funksiyası var, cümlənin təsir gücünü artırır. O ki çoxdan gəlmişdi. Mən ki-ni çıxartdıqda burdan o qədər məna dəyişir, yəni sadəcə məna təsiri azalır, cümlənin təsiri azalır. O çoxdan gəlmişdi. Bir də var vurğulamaq üçün deyirəm, yəni o ki çoxdan gəlmişdi. Təsir gücünü artırıram cümlənin. Burda nə olur? Ki ədattır. Bir də baxırsınız, vergül qoyulmayıb. Yəni bağlayıcı olması üçün Belə deyə bilər idi ya ədət kimi ya da bağlayıcı kimi götürə bilər ikini. Burada da bizə bir ipucu verərdi. Əgər bağlayıcı kimi istifadə olunsaydı, burada vergül qoyardı. Vergül də qoymadığı üçün üstə gəl cümlədən çıxardıqda bir fərq, ə, xüsusi bir fərq yaranmadığı üçün biz deyirik ki, burdakı nədir? Ədətdir. Bəli. İkinci cümləyə baxaq. Sən bilməlisən ki, böylərin məsləhətini dinləyən xeyir tapar. Burda cümlə ümumi bağlayıcı olanda bağlayıcının işi nədir? Sözləri və cümlələri bir-birinə bağlamaqdır. Adından göründüyü kimi bağlayıcı. Yəni cümlə yarımçıq qalır. Sən bilməlisən ki, sonrası nədir? Yəni bilməli olduğum şey nədir? Sonra bu cümlənin arxası gəlməlidir, düzdür? Demək, iki cümləni bir-birinə bağlayır və burda bağlayıcı vəzifəsində iştirak edir. Sən bilməlisən ki, cümlənin axırı da var. Və üstə gələr vergül də qoyulur. Onun yerində biz nə deyirik? Burda kimiz bağlayıcı vəzifəsindədir. Ümumiyyətlə ki qoşması falan yoxdur ki biz onu səhv salaq. Kim idi qoşma, ki qoşması yoxdur. Ki ədət bir də bağlayıcı kimi istifadə olunur. Bağlayıcıdsa özündən sonra vergül tələb eləyir. Bu qədər sadə. O bu işdə ancaq özünü günahlandırırdı. Aha, ancaq biri var ədət kimi, məhdudlaşdırıcı ədət kimi, biri də var bağlayıcı kimi. Yəni qarşılaşdırma bağlayıcısı kimi istifadə olunur. O bu işdə ancaq özünü günahlandırırdı. Baxın, yenə də cümlənin bax birinci cümlədə olduğu kimi cümlənin təsir gücünü artırır. O bu işdə ancaq özünü günahlandırırdı. Çıxarsaq, o bu işdə özünü günahlandırırdı. Yəni biri var deyirəm, özünü günahlandırırdı. Yəni başqalarını da günahlandırırdı, amma özünü günahlandırırdı daha çox. Am biri var deyim, ancaq özünü günahlandırırdı. Yəni başqa heç kim yox, ancaq özünü günahlandırırdı. Bu səbəbdən, yəni cümlədən çıxarsam da bu da təsir gücü sadəcə azalacaq, məna dəyişməyəcək. Deməli, burada nədir? Ədatdır. Bir də bunu vurğulayım, yenə vergül söhbəti. Əgər bağlayıcıdırsa, ancaqdan əvvəl vergül qoyulur. Bağlayıcıdırsa, məsələn, 2-də dedik ki, bağlayıcı olarsa 2-dən sonra vergül qoyulur. Amma ancaq qarşılaşdırma bağlayıcısından əvvəl, amma, ancaq, fəqət onlardan lakin, bunlardan əvvəl vergül qoyulur və biz bu vergüllə də bilə bilərik ki, Burda bağlayıcı vəzifəsindədir. Mən çox dedim, ancaq o eşitmədi. Qarşılaşdırma var. Mən dedim, amma o eşitmədi. Əks bir-birinə əks mənalı cümlələrdir. Deməli, burda nə vəzifəsindədir? Bağlayıcı vəzifəsindədir. Daha sonra fəal səhflərini qırmızı qələmlə düzəltdi. Belə şey deyilir idi, deyilir ki, ilə bir bağlayıcı kimi istifadə olunur, bir də Boşma kimi istifadə olunur. E, sadə bir yolu deyirik ki, əgər və ilə əvəz eləyə biliriksə, və-nin bağlayıcı olduğunu bilirik də avtomatik. Əgər və ilə əvəz eləyə biliriksə, bu nədir? Bu bağlayıcıdır. Əgər və ilə əvəz edə bilmiriksə, demək ki, bu boşmadır. Fuad səhflərini qırmızı qələm və düzətdi. Belə deyə bilərik? Yox. Demək ki, burada nə olur? Qoşma olur. Bu qədər sadə. Fərhad və Aidın bu il yarışlarda iştirak edəcəklər. Baxaq görə V ilə əvəz eləyə bilərikmi bu iyləni? Fərhad və Aidın bu il yarışlarda iştirak edəcəklər. Bəli, əvəz edə bildim. Deməli, iyləni əvəz eləyə bilirəmsə V ilə. Əvəz edə bildim və burada da nə olur? Bağlayıcı vəzifəsində olur. Keçiriy növbəti tapşırığa. Cümlələrin məzmununa əsasən fərqləndirilmiş sözlərin hansı nitq hissəsinə aid olduğunu müəyyənləşdir. Filmə diqqətlə bax. Baxın, Burda feldir. Nəyə görə feldir? Çünki onsuz da bu cümləmizdə bir xəbər, yəni bir fel var da. Filmə diqqətlə bax. Nə edib bax kim sən? Sən bax. Və burda sonda da istifadə olunub üstəgəl. Məsələn, ədət olsaydı, ədətlər yəni əvvəlində istifadə olunur da. İndi ikinci dərsdən bax görəcəksiniz. Amma fel olduğu üçün və feillər də cümlə əgər inversiya yoxdusa, yəni cümlə cümlədə Cümlə üzvlərinin yeri dəyişilməyibsə bu ən çox şeirlərdə, qəzəllərdə olur. Yəni belə bir hal baş verməyibsə, sadə cümlədirsə, çox ehtimal ki, xəbəri, daha doğrusu, feili, hər xəbər də feili olmur. İsmi xəbər, feili xəbər olur. Feil sonda olur da, düzdür? Cümlənin yəni, normal bir cümlədə feil sonda olur. Əgər əvvəldədirsə, demək ki, bu nəsə problem var burada. Ya cümlədə inversiya var, yəni yer dəyişmə var cümlə üzvləri, ya da ki Buradakı artıq felimiz ədatlı gör, bax bu tipli feillərdən söhbət gedir. Sonunda istifadə olunubsa, burada bizə çaşdıracaq bir məqam yoxdur. Həm də bir dənə feili var da cümlənin. Baxın, filmə diqqətlə bax. Bu şəkildə. İkinci cümlədə bax, mən sənə güvənirəm. Bu cümlənin onsuz əfeili var. Demirəm-əm mən bir cümlədə ə, mütləq bir fel olmalıdır bu mənada demirəm. Sadəcə onsuz da feili var da, bax, mən sənə güvənirəm. Burdakı artıq bax əmradatıdı. Ədatdır. Yəni güvənirəm onsuz da bu cümlənin felidir. Bir də deyirəm ki, bax mən sənə güvənirəm. Üstəgəl baxı çıxarsan bir məna dəyişiliyi olmayacaq. Mən sənə güvənirəm. Bir də var təsir gücünü artırıram. Bax mən sənə güvənirəm bu şəkildə. Yəni ədatda köməkçi nitq hissəsində nə deyirdik? Köməkçi nitq hissələri əsas nitq hissələrindən fərqli olaraq suala cavab vermir. Onlar belə deyim ki, Sırf xüsusilə də ədattan söhbət gedir. Ədatı sırf cümlədə bayaqdan deyirik ki, çıxarsaq elə də məna dəyişiləyi yaranmayacaq, sadəcə cümlənin təsir gücü azalacaq. İndi birinci cümlədə feili çıxar, filmə diqqətlə. Yəni əsas nitq hissəsi fel. Necə çıxardım bunu? Felc cümlə tamamlanmır axı. Amma ikinci cümlədə baxı çıxara bilərəm. Mən sənə güvənirəm. Bax, mən sənə güvənirəm. Ona görə bilirik ki, ədattır. Daha sonra Təəssüf, tapşırığın şərtini diqqətli oxumamısan. Aha, elə vergül söhbətindən bilirəm ki, köməkçi cümlələrində modal sözlərdir. Bağlayıcılardır. Əsasən bunlar vergül olur onların yanında mütləq şəkildə. Təəssüf, tapşırığın şərtini diqqətli oxumamısan. Biz dedik ki, modal sözlər cümlənin əvvəlində gəlirsə, sözündən sonra vergül tələb eləyir, düzdür? Bəli, burada da təəssüf modal sözdür və ondan sonra da vergül qoyulub. Burada nədir? modal sözdür. Müəllim təəssüf hissi keçirir. Təəssüf hissi. Artıq burada baxın, əgər modal söz olsaydı, gərək bunun hər iki tərəfindən vergül qoyardım. Demirəm amma bu qoyulmalıdı, səhvdir. Sadə deyirəm ki, əgər bu cümlədə hal-hazırda 4-cü cümlədə modal söz olsaydı, gərək ki, hər iki tərəfindən vergül qoyulardı. Sizə işinizi rahatlaşdırıblar da, yəni qoymayıblarsa bilin ki, bu isimdir. Ay oğul, böyüyün sözünü dinlə. Burda ay oğul nə olacaq? Əlbəttə ki, nidadır. Ay oğul ay sözü. Böyüyün sözünü dinlə. Xüsusilə baxın, ə, xitabın çərçivəsində verilib. Xitab. Daha sonra Ay Yer planetinin yeganə təbii peykidir. Təbii peykdir, bəli. Burda söhbət hansı aydan gedir? Əlbəttə ki, kosmosdan, yəni fəzadakı aydan söhbət gedir. Gecələr baxdığımız aydan. Belə, daha sonra C tapşırığına baxırıq. Verilmiş sözlərdən mürəkkəb feillər düzəldərək uyğun cümlələrə tamamlayın. O bu xəbəri eşidib hirsindən. Hirsindən hirsindən kimsə çalıb oynamaz. Hirsdən əhəlak olmaz. Hələk olmaq biz nə dedik? Hələk olmaq bundan əvvəlki mətnlərdə keçmişdik, yəni mövzularda, fəsillərdə. Hələk olmaq kimsə müharibədə, savaşda Ölərkən deyilir ki, həlak oldu bu mənada. Yəni kimsə hirsindən həlak olmur, kimsə hirsindən hiss etmir. Nə isə demək ki, nədi? Əsib coşdu. O bu xəbəri eşidib hirsindən əsib coşdu. Qazandığı qələbədən sonra özünü xoşbəxt hiss edirdi. Hiss edirdi. Daha sonra uşaqlar Novruz şənliyində çalıb oynadılar. Daha sonra igid oğullar vətən uğrunda həlak oldular. Baxın, gördüz müharibədə döyüşdə belə. Daha sonra nöqtələrin yerinə şəxsə və kəmiyyətə görə dəyişməyən feillər deyir. Əlavə ifadələri cümlələri köçürün. Dəyişməyən feillər. Biz bunu öncəki dərslərin qaydası idi, bəli keçmişdik. Dəyişməyən, yəni hər bir şahsdə eyni istifadə olunur, eyni olur, dəyişmir. Yəni şəxsə görə dəyişmir, eyni zamanda da zamana görə də dəyişmir. Uşaq anasına nöqtələr qoyulub doluxsundu. Uşaq anasına sığınaraq Ya sığınıb, ya sığınaraq fərqi yoxdur. Uşaq anasına sığınaraq doluxsundu. Bağban meyvələri dərib səbətə yığdı. Bağban yetişmiş meyvələri dərib səbətə yığdı. Uşaqlar göbələk üçün meşəyə yollandılar. Uşaqlar göbələk toplamaq üçün meşəyə yollandılar. Fəridə vərəqə baxaraq danışdı. Baxıb yazaq. 1-ci cümləyə baxaraq ıı, sığınaraq yazdık. Bu dəfə də baxıb yazaq. Fəridə vərəqə baxıb danışdı. Deməli birinci cümlədə adların nə olduğunu bilmək istəyirsinizsə, birinci cümlədə sığınaraq feili bağlama. Daha sonra ikinci cümlədə feilə sifətdir. Üçüncü cümlədə məsdərdir. Dördüncü cümlədə də yenə feili bağlamadı. Və bunlar da biz deyirik ki, təsriflənməyən formalar deyirik, yəni feilin şəxsə və kəmiyyətə görə dəyişməyən formalarıdır. Şəxsə, kəmiyyətə və zamana görə dəyişməyən formalarıdır onlara aidli feil sifət feili bağlama və məsdar. Uşaq anasına sığınaraq doluxsundu. Baxın sığınaraq e, uşaq sığınaraq, mən sığınaraq, sən sığınaraq fərqi yoxdur. Burada sığınaraq biz bilirik ki, feillər axı təsriflənən feillərdən söhbət gedir. Dəyişir yəni şəxsə, kəmiyyətə, zamana görə. Amma görürük ki, burada dəyişmir. Mən sığınaraq, sən sığınaraq, o sığınaraq dəyişmədi. Əyni zamanda da zaman da artıra bilməm. Sığınaraq bilmirəm hansı zamandan söhbət gedir bu şəkildə. Fərqləndirilmiş sözləri uyğun sual əvəzlikləri ilə əvəz edib cümlələri köçürün. Adından bəllidir, yəni ümləştirici təkrarə baxırıq. Ona görə bu fəs, yəni bu bölmədə keçilən, yaşıl bölmədə keçilən mövzuların, qaydaların, qrammatikaların təkrarıdır bu səbəbdən. Biz sual əvəzliklərlə əvəz etməyi öyrənmişdik. Fərqləndirilmiş sözlərin Uyğun sözlər, yəni uyğun salavəzlər əvəz edəcək. Arif dərsdən sonra idmanla məşğul olurdu. Arif nə vaxt idmanla məşğul olurdu? Bax, sual verirsiz. Fərqləndirilən söz nədir? Dərsdən sonra. Yıxılmamaq üçün bu günkü çalışanlar. İndi onlara sual verəcəyik. Arif nə vaxt idmanla məşğul olurdu? Nə vaxt? Arif nə vaxt idmanla məşğul olurdu? Yığılmamaq üçün divardan tutdu. Nə üçün divardan tutdu? Nə üçün divardan tutdu? Burda yuxarı nüslə ki, davran yazdım. Aha. Bugünkü gəzintidən hamı razı qalmışdı. Hansı gəzintidən? Hansı gəzintidən hamı razı qalmışdı? Çalışanlar hər zaman uğur qazanır. Kim uğur qazanır? Kim hər zaman uğur qazanır? Çalışanlar. Demək ki, suallarını da verdik. Belə. Çoxdur qədər çox izah verdim. Yəni sadəcə yazıb keçmədim. Eyni zamanda da izahı da verməyə çalışdım geniş şəkildə. Ümid eləyirəm qaranlıq qalan bir məqam olmadı elə sözünüzə. Yaxşı baxın.